Rusiya qoşunları bütün istiqamətlərdə Ukraynaya hücuma keçib. Kiyev tərəfi danışıqlardan imtina etdikdən sonra bölmələr əməliyyat planına uyğun olaraq bütün istiqamətlərdə hücuma keçməyə əmr alıb. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor Igor Konşenkov brifinqdə bildirib. Stat: Ukrayna tərəfi danışıqlar prosesindən imtina etdikdən sonra bugün bütün bölmələrə əməliyyat planına uyğun olaraq bütün istiqamətlərdə hücumu inkişaf etdirməyə əmr verilib. Statın sonu.